Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Ötən gün Türkiyənin məşhur müğənnisi İlyas Yalçıntaş Bakıda konsert verib. İdmançı Kamil Zeynallı vətən müharibəsində iştirak etmiş 25 nəfər qazimizi həmin konsertdə qonaq edib. Konsertə gələn qazilərimizi Kamil Zeynallı avtobusa kürəyində mindirib. Onun bu görüntüləri qısa zaman ərzində rəğbət qazanaraq sosial şəbəkələrdə geniş yayılıb. Hər kəs Kamil Zeynallının bu addımını yüksək qiymətləndirib. Bununla bağlı Kamil Big Az'a özəl açıqlama verib. Azərbaycanda nə qədər restoranlar var, nə qədər müğənni var. Nə olar ki, hər rayon üzrə olan qazilərimizi həftədə bir dəfə restoranda qonaqlıq versinlər. Müğənnilərimiz gəlib oxusun, onları sevindirsin. Onlar ağrı çəkirlər, qolları, ayaqları, gözləri yoxdur. Onların nələsə başqarını qatmaq lazımdır. Mənim məqsədim bugün qazilərə dəstək olmaqdır. Həm də ki, bu halı adət halına gətirməkdir. Qoy başqa restoran sahibləri də görsün qazilərimiz üçün qonaqlıq versinlər. Düzdür, hamı fikirləşir qazilərimizi, şəhidlərimizi, amma onu əməldə də göstərmək lazımdır.